Havanın soyuq və şaxtalı olmasına baxmayaraq, Azərbaycanın Qarabağ İqtisadi rayonunda faydalı yataqların qanunsuz istismarı əleyhinə Xankəndi-Laçın yolunda keçirilən etiraz aksiyası 45 gündür davam edir. Gənc fəallar gün ərzində olduğu kimi gecə də yüksək fəallıq göstərirlər. 2022-ci il dekabrın 12-sində səhər saatlarından başlayan aksiya ötən gecə boyu da davam edib. Təhlükəsizlik qaydalarına yüksək səviyyədə əməl olunan toplanış yerində gecə də heç bir insident baş verməyib. Həmişə olduğu kimi etirazçılar bu səhri də Azərbaycan dövlət himninin səsləndirilməsi ilə açıblar. Sonra vətənpərvərliyi ruhunda mahnılar ifa ediblər. Eyni zamanda ekofəallar yolun hər iki tərəfində hərəkətə maniyyət törətmədən üzərində Azərbaycan, Rus və İngilis dillərində yazılmış plakatlar qaldırıb şüarlar səsləndirirlər. Aksiya iştirakçılarının tələbləri ilk günün olduğu kimi dəyişməz olaraq qalır. Ekofəallar və gənc könüllülər Azərbaycan oyaqdır, sərvətinə dayaqdır. Azərbaycan vahiddir, sərvətinə sahibdir. Ekoloji cinayətə son, stop ekoterror şüarlarını səsləndirirlər.